Doğulmağına pişmanam. Əgər bizim yazımız, bizim həyat, yaşamaq ixtiyarımız öz əlimizdə olsaydı, mən bəlkə də Allaha deyərdim ki, məni yaratmayın gərək. Yox, sən dəryanın xatirəsinə. Biz uşaq vaxtı kimə qulaq asıq, o repercim, Asən dəryadır, çoxdan qələmi əlinə aldı. Onun yolu ilə biz addımladıq, yenə də, yenə də deyirəm belə də. Sən dərya dedi ki, keyf elə, sən dərya, dərya qalacaq. Dərya getsə də atlasan da qalacaq. Sən dərya adı yazıldı divara, kimi deyir narkoman, kimi deyir avara. Hamısı deyir fanatıyam, fanatısan, bəs indi niyə yoxsan? Cahangir indi nə edəcək? O atasız necə böyüyəcək? Sən dediyimiz narkoman insan həyatdan gedə bilərmiş bir an. Amma çox sözüm var, amma deyərəm, nəsə indi hələ demirəm. Sağ olun ey, ey, ey millət, sən dərya yerin olsun cənnət.